ilk öncə özümü təqdim edeyim. Yəni, adım Rəşad Əliyevdir, özüm Azintelekom şirkətli mütəxəssisiyəm, marketing departamentdə, amma buna baxmayaraq informasiya təhlükəsi üzrə, yəni kifayət belə təcrübəm var və bir çox layihələrim var bu sahədə. Bugünkü çıxışım, ümumiyyətlə, təhlükəsin, internetdə ümumiyyətlə yeni informasiya təhlükəsi üzrə trendlərdən danışacağım. Bunu danışmamışlar da var. Şirkətimiz barədə qısa məlumat verəcək və sonra keçərəm mövzuya. Şirkətimiz Azintelekom şirkətidir. Artıq Yüksək Texnologiya Nazirliyi nəzdində yaradılmış şirkətdir. Və biz yəni data mərkəzin mən burada təqdim edirəm. Yəni şirkətimizin əsasən 3 istiqaməti var. Bunlardan biri beynəlxalq səs trafikidir. Azərbaycandan bütün xarici çıxan bütün səs trafiki və daxil olan bütün səs trafiki bizim şirkətdən keçir və həmçinin avadanlıqların sertifikatlaşdırılmasıdır. Yeni, yəni ki, şəbəkə avadanlıqları gəldikdə bunların uyğunluq sertifikatları verilir və həmçinin mən özüm yəni data mərkəzi üzrə yəni fəaliyyət göstərirəm və data xidmətləri göstərir. Data xidmətləri dedikdə nəyi nəzərdə tutur? Yəni bizim data mərkəzimiz, Azintelekom şirkətinin data mərkəzi, yaxın Qafqaz ölkələrində ümumiyyətlə yeganə data mərkəzi ki, tarif 3 standartıdır. Ümumiyyətlə tarif standartı haqqında məlumatınız var. Okey. Qısa məlumat verin tarif standartı haqqında. Tarif standartı tarif 1-dən tarif 4-ə qədər dəyişir. Tarif bizim şirkətimiz tarif 3-ü götürüb. Tarif 4-ün sadəcə 3-dən fərqi odur ki, 4-ün yəni ikinci bir rezerv kopya data mərkəzi olmalıdır. Bunu da 3-ün yəni ki 4-üncüsü bu demək ki, rezerv data mərkəzi əsas data mərkəzindən 800 km o tərəfdə olmalıdır. Yəni bu da bizim Azərbaycanın yəni sərhədlərinə qırağa çıxdığına görə, yəni bizim data mərkəz əslində TAR 4 standartlarına qurulub. Yalnız bu yəni ərazi məsələsinə görə biz də yəni ki bunu götürməmişik. Amma bütün yəni ki bütün infrastruktur N plus 1 prinsipindədir. Yəni elektrik enerjisi minimum Azərbaycana birisə 3 yerdən elektrik enerjisi gəlir. Məsəl üçün 3-ü də bizim mərkəzlərdir. Sonra strateji obyektdir və həmçinin internet məsəl üçün ümumiyyətlə Azərbaycanda 2 dənə bəhbun var. Hər ikisindən bizə internet gəlir və ümumi infrastruktur olaraq yəni ki tam qurulmuşdur və TAR 3 standartından başqa yəni informasiya təhlükəsi üzrə yəni bizim mərkəzdə 27.001 sertifikatı götürülüb və data mərkəzimiz bir çox xidmətlər göstərir. Bu bulud xidmətləridir ki, yəni sizin əgər hər hansı bir infrastrukturunuz varsa, siz şirkətinizin müəyyən bir, məsəl üçün, müəyyən bir layihənizi, müəyyən bir proyektinizi və müəyyən bir iş görmək istəyirsə, bizim data mərkəzdə bura tam təhlükəsiz, tam etibarlı, yəni 99.982% dayanıqlıqlandır. Bu da il ərzində adısa 1 saat dayanma ehtimalı ola bilər deməkdir. Yəni bu infrastrukturla qurulur və siz istədiyiniz yəni hər hansı bir məlumatlarınızı bizim sistemdə yerləşdirməklə yəni tam sərfəli, etibarlı və təhlükəsiz bir infrastrukturda qurmuş olacaqsınız. Bu biz çox xidmətlər təqdim edirik. Bunlardan biri müştəri avadanlıqlarının data mərkəzimizdə yerləşdirilməsidir ki, sizin hər hansı bir serveriniz və ya şəbəkə avadanlıqlarınız varsa gətirib bizim data mərkəzdə yerləşdirib və öz işlərinizi görə bilərsiniz. Ondan başqa kibir hücumların qarşısının alınması xidmətlərimiz var ki, bu sizin şəbəkə ümumiyyətlə infrastrukturdur ki, sizin hər hansı bir məsəl üçün infrastrukturunuza hücumlar olursa, bizim yüksək ixtisaslı mütəxəssislərimiz onun qarşısını almaq üçün gətirirsiniz, bizdə yerləşirsiniz və ya ümumiyyətlə öz trafikinizi bizdən keçirdəyək filtrləyə bilərsiniz və biz sizə bu xidməti yəni ki, təqdim edə bilərik. Həmçinin virtual və fiziki yaddaş xidmətləridir ki, siz müəyyən bir disk sahəsi və ya müəyyən bir virtual serverlər götürərək yəni özünüzün serverlərinizi yəni bizim infrastrukturda yerləşdirə bilərsiniz və özünüzün həmçində xüsusi bir serverlərinizi də yəni götürə bilərsiniz ki, ayrılmış serverlər və s. bu cür xidmətləri verə bilərik. Bu xəritədir. Uptime İnstitutu tərəfindən yəni sertifikatlaşdırma aparılır TAR 3 üzrə. Yaxın Qafqaz ölkələri yalnız bizdədir. Fikir versəniz, yəni xəritədə baxdıqda yalnız Azərbaycanda bir dənə data mərkəz var TAR 3 TAR standartlı. O da bizim data Azintelekom şirkətidir. Gürcüstanda və ümumiyyətlə sərhəd ölkələrin çoxunda yox səviyyəsindədir yəni bu data mərkəz. Bu da onu göstərir ki, yəni biz daha geniş bir şəbəkəyə yəni xidmət göstərə bilərik. Və həmçinin bizim Azintelekom şirkəti yəni bu yaxınlarda 27.001-i götürüb və gələcək planlarımız var ki,
bu yeni bir data mərkəzin qurulmasıdır və həmçində coğrafi ehtiyat mərkəzin qurulmasıdır ki, hardasa bir yaxın 200 kilometrdən çox bir məsafədə bir data mərkəz quracaq. Bu şirkətimiz haqqında qısa bir məlumat idi. Mən vaxtın çox olması, az olması nəzərə alaraq, yəni ümumiyyətlə müəyyən tendensiyalar barədə danışacağam. Son vaxtlar yəqin ki çoxunuz eşitmisiniz Internet of Things, əşyaların interneti haqqında məlumatlar eşitmisiniz. Növbəti ümumiyyətlə informasiya texnologiyaları sahəsində növbəti trendlər bunlardır ki, yəni artıq bizim məsəl üçün də kompüterimizdə mənim parolumuzun oğurlanması və ya sosial hesablarımızın oğurlanması deyil. İnformasiya təhlükəsizliyi üzrə artıq əşyalarımızın yəni təhlükəsizliyini qorumalı olacaq ki, bu məsəl üçün bizim evimizdəki soyuducumu və ya mənim kondisioner və ya avtomobilimiz və digərlər ola bilər ki, yəqin ki görünüşdə bu yaxınlarda bir elmi bir araşdırma apararaq adi bir təhlükəsizlik üzrə ekspert bir yeni avtomobili cipi məsəl üçün öz yəni idarəsini yəni əlinə götürərək idarə etmişdir. Bu nəyə gətirir çıxardır? Yəni əşyaların əslində təhlükəsizliyi artıq müəyyən vaxtdan sonra çox böyük bir problem olacaq. Çünki bizim artıq özümüz də istəmədən və ya artıq müəyyən bir vaxt keçdikcə əşyaların internetinə doğru gedirik və əşyaların interneti olduqda bizim sabahlar bazarlıq edəndə və ya nəyəsə bir müəyyən bir işlər gördükdə kredit kartikasının ödəniş deyil, məsəl üçün artıq NFC çiplər çıxıb ki, telefonumuzla rahatca ödəniş edəcək və ya digər bu tipli yəni problemlər, bu tipli yəni informasiya texnologiyalarını istifadə edəcək və bu ilə əlaqədər də həmçinin yeni tendensiyalar çıxacaq ki, bu da əşyaların təhlükəsizliyidir ki, sizin artıq istədiyiniz hər bir əşyanı, yəni tez bir zamanda müəyyən bir bəd fikirlilər deyək, bunlar öz əllərini götürərək yəni istifadə edə biləcəklər. Həmçinin bulut texnologiyalarında təhlükəsizliyindən danışmaq olar ki, bulut texnologiyaları ümumiyyətlə, yəni yenə də son vaxtlar o da daha çox artıq istifadə olunur, iCloud, mənim Google Drive və ya Dropbox və s. bu tipli istifadələr, texnologiyalar istifadə olunur, yəni internet üzərində. Və bunların da artıq təhlükəsizliyi gəlib çıxır ki, qarşımızda. Bu da yəni hal-hazırda deyil, yəni növbəti illərdə bəzi düzməyin artıq cizgiləri görməyə başlanır bu təhlükəsizliyin halda. Yəni qarşıdakı illərimizdə bulut texnologiyaların və informasiya əşyaların interneti ilə əlaqədə çox böyük problemlər yaşana biləcək ki, bunun qarşısını almaq üçün artıq şirkətlərə və kadrlara ehtiyac vardır. Bu, ümumiyyətlə, qısa bir məlumat verdim, bu tendensiya haqqında idi ki, bu qədər, yəni əslində qısa bir şey demək istəyirəm və bir də bir, bayağı bir qalib mənim bir çıxışında yəni var, bu qalib mənim də deyilməsi. O, yəni xaker sözü ilə əlaqədə bir şey dedi ki, xaker sözü çox pisdir. Əslində bu düz deyil, yəni bəzi ölkələrdə düz, yəni deyərlər ki, yəni məlumatı düzgündür bir məsələ, mən özüm məsəl üçün etik hakerəm. Əslində hacker sözü bir neçə növ olur. Ya var black hacker, var etik, bir də var grey hacker. Bunlar nədir? Yəni ümumiyyətlə informasiya təhlükəsi üzrə, yəni ekspertlərin yetişməsi yaxın ölkələrdə, məsəl üçün növbəti illərdə məsəl 1 milyona yaxın ekspertə ehtiyac olacaq informasiya təhlükəsi üzrə. Və bu da hackerlərin yetişməsi nə ehtiyac var əslində. Bu, yəni bir neçə növ var. Var oğru, var onun qarşısını alamır. Yəni ki, onun hər hansına texnologiyasını bilən ekspertlər. Siz onu bilməlisiniz ki, yəni informasiya təhlükəsi tələbələrə yəni üstüdür, deyərim ki, siz onu bilməlisiniz ki, məsəl üçün, oğru necə düşünür ki, onun qarşısını alasın. Ona görə də yəni etik hacker olmaq daha yaxşıdır və bu sahədə yəni ekspertləşmək və bu sahə üzrə getmək məsləhət gördüm. Çünki black hackerin sabah sonu yoxdur. Sabah kimin hesabından 2 manat doğrayır, bu bursunun hesabından 3 manat doğrayır. Yəni sonda onun yəni gedəcək tutub yəni məhkəməyə verəcəklər və 5 il və ya 6 il yatacaq yəni. Amma etik hacker olduqda sizə yəni bu saat müəyyən şirkətlər var ki, yəni etik hackerlər axtarlar və maaşda elə Azərbaycan kimi ölkədə 6-7 min manatdan başlayır. Yəni bu cür siz əgər yəni mən qısa bir case kimi dedim. Yəni əgər bu cür bir iş bilsəniz və ya etik hackerliyə başlasanız, sabah elə universiteti bitirərək yəni ki, yaxşı kadr ola bilərsiniz. Bu qədər. Çox sağ olun.